Balakəndə xurma yığımına bir neçə gündür başlanılıb. Rayonda xurma bağları əsasən Katex kəndindədir. Bu günlərdə kəndə kimin yolu düşsə, hər kəsi meyvə bağlarında iş başında görə bilər. Böyüdən kiçiyə hamı məhsulun toplanması ilə məşğuldur. Məqsəd xurmanı vaxtında və itkisiz yığmaqdır. Kəndimizdə xurma boldur. Hazırda yığım gedir. Alıcılar da var. Yəni, hər həyətdə 15-20 ton məhsul olur. Məhsuldarlar narazı deyilir. Burası qiyməti biraz aşağı qiymətədir. Rayonun meyvə qurutma məntəqəsi də Katex kəndində fəaliyyət göstərir. Tədarük edilən məhsulun da əsas hissəsi bu məntəqəyə təhvil verilir. Müəssisədə hər il 5000 tondan artıq məhsul emal olunur. İstehsal olunan məhsulun böyük hissəsi Almanya, Yaponiya, Hollandiya, Rusiya və Ukraynaya, eləcə də digər Avropa və MDB ölkələrinə ixrac edilir. Kəndlərdən tədarik olunan məhsul bu cür xurma qurutma müəssisələrinə gətirilir ki, burada xurma müxtəlif növlər üzrə tam təbii halda və müasir standartlara uyğun olaraq qurudularaq xarici ölkələrə ixrac edilir. Oktyabr ayının 18-dən artıq yeni mövsümə start verilmişdir. Gündəlik olaraq müəssisəmizdə 10-12 ton məhsul emal olunur. Yaxın zamanlarda bu məhsulun, emal etdiyimiz məhsulun 2 qat artıraraq 20-25 tona çatdırılması nəzərdə tutulmuşdur. Bu il üçün müəssisəmizdə emal üçün 3000 ton məhsul qəbul olunmuşdur. Qəbul etdiyimiz xurmanı 2 qat artıracaq. Məhsul tədarükü yaxın günlərdə başa çatdırılacaq. Növbəti iş isə yığılan məhsulun bir hissəsini qurutmaq olacaq. Bununla meyvənin itkiyə getməsinin qarşısı alınır, həm də bağ sahibləri daha çox gəlir əldə edirlər. Əgər yeni yığılan xurmanın 1 kiloqramı 20 qəpiyə satılırsa, qurudulan xurmanın 1 kilosu 2 manatdır. Qurudanda itkisiz olur. Həyətdə olur bir atsilo götürək 2 ton. 2 tondan da bir qurudandan sonra olur 500-600 kilo məhsul olur, o anda biz elə satırıq. Qeyd edək ki, Balakən rayonunda hər il 25 min tona yaxın xurma tədarük edilir. Nigar Davudova, Vüqar Mirzəyev, Nərmin Xəlilova xəbərlər.